Qarabağ üçün daha bir çətin sınaq. Təmsilçimiz Almaniyada Bayern qonağı olacaq. İlk oyunda qələbəyə yaxın olan Qurban Qurbanovun komandası Bay Arena'da qarşıya qoyulan hədəfə çatmaq üçün mübarizə aparacaq. 4-1 final xəyalına doğru son maniye. Qarabağ Braqadakı uğuru Leverkusen'de de təkrarlamaq əzmindədir. Biz sizə inanırıq. Siz də qələbəyə inanın. UEFA Avropa Ligasında 8-1 finalın cavab oyunu. Bayer Leverkusen Qarabağ maçı martın 14-ü saat 23:55-dən CBC Sport'un əsas YouTube kanalında.